Xəbər verdiyimiz kimi mayın birdən Azərbaycanda qapalı məkanlarda maska tələbi ləğv edildi. Vətəndaşları ən çox düşündürən digər məsələ isə quru sərhədlərin nə vaxt açılmasıdır. Operativ qərar yağ quru sərhədlərin açılması ilə bağlı hər hansı açıqlama yaymayıb. Baş nazirin imzaladığı son qərarda sərhədlərlə bağlı heç bir bənd yoxdur. Məsələ gündəmdə olduğu üçün yaxın zamanda bununla bağlı yeni qərar olacağı gözlənir. Azersay markası tərəfindən təşkil edilən Doğma çayınızdan qazandıran lotereyanın Novruz tirajının qalibinə avtomobil təqdim olunub. Qalib kuponun sahibi olan Ağsu rayonu Gəyərlik kənd sakini Əli Heydər Cəbrayilov lotereyadan qazandığı Nissan X-Trail markalı avtomobili yaşadığı rayonunda Azersay əməkdaşları tərəfindən təhvil verilib. Daimi alıcısı olduğu markanın belə möhtəşəm hədiyyə ilə ailəsinə sevinç qatdığını bildirən Əli Heydər Cəbrayilov onlara yaşadılan bu ünsü üçün və hər zaman istehlakçıları diqqət mərkəzində saxladığı üçün şirkət rəhbərliyinə dərin minnətdarlığını bildirir. Qeyd edək ki, Doğmaz Şay tərəfindən keçirilən stimullaşdırıcı lotereyalar ərzində qalib kupon sahibi olan istehlakçılar müxtəlif növ məişət avadanlıqları və möhtəşəm hədiyyə olan Nissan X-Trail avtomobilləri əldə ediblər. İlin qazananı sən o lotereyasında iştirak etmək isə çox asan olub. Belə ki, Azərçayın 250 və 450 qramlıq buket kl sik, peko və yeni çeşid gül bağçası məhsullarını alaraq qutuların qapağının altındakı şifrəni ad, soyad və yaşa şəri ilə birlikdə Azarsel və Baksel nömrələrindən 8825-ə göndərməklə lotereyada iştirak etmək hüququ əldə olunub. Lotereyanın nəticələri canlı yayımda, mətbu orqanlarda, sosial media platformalarında və dogmazçay.az saytında elan edilib.